Muğam sənəti Azərbaycan xalqının milli sərvətidir. Azərbaycan xalqının qədim və zəngin tarixinin mədəni irsinin mühüm bir qolunu da muğam sənəti təşkil edir. Millətin milli özünü dərki, həyat tərzi və soy kökünün göstəricisi olan bu zəngin sənət növü xalqımızın dünya mədəni irsinə bəxş etdiyi ən böyük xəzinədir. Azərbaycan muğamı xalqımızın ruhunu əsrlər boyu yaşatmış, bugün də yaşatmaqdadır. Muğam sənətimizdə xalqımızın təfəkkürü və düşüncə tərzi öz əksini tapır. Məhəbbət və nifrət, xeyir və şər, hicran və vüsal, mübarizə və döyüş, inan və qələbə üzərində köklənən muğamlar məzmun və fəlsəfi zənginlik yaradaraq hər bir Azərbaycanlının mənəviyyatına daxil olmuşdur. Muğam sənətinin zənginliyi, ucalığı, əbədi yaşarlığı da bu dəyərləri əsrlərdən əsrə daşımasındadır. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyev bütün bunları nəzərə alaraq deyirdi: "Bizim xalqımızın böyük musiqi mədəniyyəti, tarixi var. Azərbaycan xalqının qədim dövrlərdən indiyə qədər yaşayan xalq musiqisi, xalq mahnıları, Azərbaycan muğamları milli sərvətimizdir. Azərbaycan muğamının ən mükəmməl elmi əsasını dahi bəstəkar Üzeyir Hacıbəyev qoymuşdur. Bu dövrdə muğam Azərbaycan bəstəkarlarının, şairlərinin ilham mənbəyi olmaqla qiymətli sənət əsərlərinin meydana gəlməsinə öz təsirini göstərmişdir. Üzeyir Hacıbəyev, Müslüm Maqamayev, Qara Qarayev, Fikrət Əmirov, Niyazi, Soltan Hacıbəyev, Cahangir Cahangirov, Süleyman Ələskərov, Vasif Adıgözəlov və başqaları muğam sənətinə əsaslanaraq qiymətli sənət nümunələri yaratmışlar. Müstəqillik illərində də Azərbaycan musiqisinin və muğamının inkişafında ümummilli lider Heydər Əliyevin müstəsna xidmətləri olmuşdur. 2002-ci ilin noyabr ayında UNESCO tərəfindən muğam sənəti bəşəriyyətin qeyri-maddi mədəni irsi reprezentativ siyahısına daxil edilmişdir. Ulu Öndərin 2003-cü il 16 may tarixdə imzaladığı Azərbaycan folkloru nümunələrinin hüquqi qorunması haqqında Azərbaycan Respublikası qanunundan əsasən muğam dəstgahlar, zərb muğamlar, təsnif və rənglər də qorunan folklor nümunələri siyahısına salınmışdır. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə yaradılan və yüksək səviyyədə inşa olunaraq istifadəyə verilən Beynəlxalq Muğam Mərkəzi qədim sənətə göstərilən diqqət və qayğının daha bir ifadəsidir. Ölkə başçısı demişdir: "Muğam Azərbaycanın milli sərvətidir. Azərbaycan xalqı əsrlər boyu bu gözəl sənəti öz həyatında da uca tutmuşdur. Öz qəlbində də saxlamışdır. Nəsildən nəslə keçən muğam sənəti bu gün də Azərbaycanda yaşayır, qorunur, inkişaf edir." Muğam sənətinin qorunub saxlanması və tanıdılması istiqamətində Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın rəhbərliyi ilə həyata keçirilən silsilə tədbirlər müstəsna rol oynayır. Azərbaycanda 2009-cu ildən başlayaraq 2 ildən bir Beynəlxalq Muğam Festivalı və bu festival çərçivəsində Beynəlxalq Muğam Aləmi Simpoziumu keçirilir. Muğam yalnız dünənin və bugünün deyil, həm də gələcəyin musiqisidir.